Beynəlxalq Bankın həbsdəki sabiq sədri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyeva girov müqabilində azadlığa buraxıldıqdan sonra hazırda London polisinin nəzarəti altındadır. Zamirə Hacıyevanın gözlənilmədən dinç həyatının bu cür dəyişməsi bir çox iddialara səbəb olub. Həmin versiyalardan biri də Hacıyevanın qudası Eldar Mahmudovla sıx əlaqələrinin olması ilə bağlıdır. Belə iddialar var ki, Eldar Mahmudov vəzifədə olduğu illərdə ən müxtəlif üsullardan istifadə etməklə topladığı kompromatların, əsasən gizli videoların, qanunsuz dinləmə yolu ilə əldə edilən səs yazılarının böyük əksəriyyətini Londonda saxlayır. Mahmudov vəzifəsindən çıxarıldıqdan sonra onun rəhbərliyi etdiyi bandanın təkcə sahibkarları soyub qalamadığı, həm də tam çevrəsi bilinməyən şəxslər barədə şantaj xarakterli video materiallar topladığı da üzə çıxmışdı. MTN-in keçmiş zabiti Ərəstin Oruçlu mətbuata müsahibəsində demişdi ki, MTN qruplaşmasının əlində tanınmış və imkanlı şəxsləri, ictimai fəalları və digərlərini şantaj etmək üçün gizli çəkilişlər var. Keçmiş MTN zabiti Mahmudovun videotexasındakı CD-lərin konkret sayını da açıqlamışdı. 2800 şantaj videosu. Ərəstin Oruçlu 2800 rəqəmini ona mötəbər mənbələrdən verildiyini diqqətə çatdırmış, lakin başqa detallar haqda danışa bilmədiyini söyləmişdi. Hələ o dövrdə Eldar Mahmudov həmin kompromatları harda saxlaya bilər sualına cavab axtararkən, ən çox diqqət çəkən persona sabiq nazirin qudası, hazırda axtarışda olan Zamirə Hacıyev oldu. Bu da səbəbsiz deyildi. Britaniyada izah edilməz sərvət sərəncamı tətbiq olunmadığı dövrlərdə Zamirə Hacıyeva faktiki olaraq Azərbaycan hakimiyyəti üçün əlçatmaz idi. Yada salaq ki, Mahmudovun həbs edilməməsi ilə bağlı ən ağlabatan iddialardan biri əlindəki kompromatlar göstərilirdi. Aydındır ki, sabiq nazir əlindəki materialları, onu həbsdən qutaran videoları ölkə daxilində deyil, xaricdə və ən etibar etdiyi şəxsdə saxlayır. Belə şəxs kimi Zamirə Hacıyeva ən ideal personadır. Eldar Mahmudovla Zamirə Hacıyevanın şəxsi tanışlıqları hələ qudu olmazdan əvvələ söykənir. Mahmudov 2004-cü ildə nazir təyin olunandan 8 ay sonra 2005-ci ilin martında qara kəmər əməliyyatı baş tutdu. MTN-in gerçəkləşdirdiyi əməliyyat zamanı Hacı Məmmədovun bandası ifşa edildi. Sağ salamat azad ediləndən sonra Hacıyevanın onun azad edilməsinə rəhbərlik etmiş bir şəxsə dərin minnətdarlıq hissinin olması da təbiidir. Sonradan Mahmudovlarla Hacıyevlərin qohumluq olmasında bu olayın yer alması ehtimalı da böyüdü. Zamirə Hacıyeva ilə Eldar Mahmudovu yaxınlaşdıran bir qadının girovluqdan azad edilməsi və üzərindən yaranan bu qohumluq bağlardı. Tərəflər bir-birinin inamını, etibarını, etimadını illər əvvəl qazanıb və ötən zaman ərzində qohumluq bağları bu güvəni bir qədər dərinləşdirib. Bu səbəbdən də kompromatları ən etibarlı şəxslərdən biri olan Zamirə Hacıyevaya verməsi, ehtiyac yarandığı təqdirdə ictimailəşdirilməsi haqda qərar qəbul etmə səlahiyyətləri verməsi də mümkündür. Digər diqqət çəkən məqam da var. Zamirə Hacıyeva saxlanılandan az əvvəl Eldar Mahmudovun oğlu Anar Mahmudov Böyük Britaniyada MEA Capital Limited adlı maliyyə şirkəti açıb. Məgər Hacıyevanın kürəkəni Eldar Mahmudovun oğlu həmin şirkəti daha əvvəl aça bilməzdi? Anar Mahmudovun şirkəti Londonda bu ilin 11 oktyabrında qeydə alınıb və ona 11.618.237 nömrəli müvafiq sertifikat verilib. Şirkətin adındakı MEA abbreviaturası simvolik məna daşıyır. Mahmudov, Eldar və Anar. Yayılan məlumatlarda da deyilirdi ki, pul vəsaitləri hansı ki Eldar Mahmudovun əlinin altında olan paqonlu quldurlar tərəfindən Azərbaycan biznesmenlərindən zor və şantajla qoparılıb. Əsasən bu şirkətdə cəmləşib. Mümkündür ki, təkcə pul vəsaitləri deyil, kompromat materiallar da Zamirə Hacıyevadan alınaraq həmin şirkətin seyflərinə doldurulub. Britaniya mənbələrinin xəbərinə görə MEA Capital Limited şirkətinin yaradılması üçün Cahangir Hacıyevin rəhbəri olduğu və soyub taladığı Beynəlxalq Bankın vəsaitlərindən də istifadə olunub. Anar Mahmudovun şirkəti Londonun Dəbdəbəli rayonunda, Temza sahillərindəki mülklərdən birində qeydiyyata götürülüb. Bir məqama da diqqət edək. Zamirə Hacıyevanın adı son olaylardan xeyli əvvəl məhz Eldar Mahmudovun əlində 2800 seks videosunun olması xəbəri ictimailəşəndən sonra gəlmişdi. Buna qədər Zamirə Hacıyevanın həyat yoldaşı, hazırda həbsdə olan Beynəlxalq Bankın sədri Cahangir Hacıyevin adı aylarla mətbuatın gündəmində olsa da, Hacıyevanın barəsində məlumatlara rast gəlinmirdi. Üstəlik 2800 video haqda məlumatlar ictimailəşəndən
maliyyələşəndən sonra Zamirə Hacıyevanın Beynəlxalq Bankın xəzinəsindən həyat yoldaşının pul qabısı kimi istifadə etməsi yada düşmüşdü. Elə həmin günlərdə də Zamirə Hacıyevanın barəsində cinayət işi başladı, onu axtarışa verdilər. Həmin günlərdə Zamirə Hacıyevanın vəkili açıqlama verib demişdi ki, müvəkkili xarici ölkə vətəndaşıdır. Onun ekstradisiyası da mümkün deyil. Bu məqam Hacıyevanın Eldar Mahmudovun kompromatlarını ən etibarlı şəkildə qoruyub saxlamaq üçün imkanlara malik olduğu qənaətini möhkəmlətmişdi. Artıq Hacıyevanın xarici ölkə vətəndaşı olması onun Azərbaycana ekstradisiyasının qarşısını alan amil deyil. Bu da onun Eldar Mahmudovun həbsindən illər öncə əlindəki materialları Hacıyevlərin xaricdəki mülklərinin birinin zirzəmisində, mansardında gizlədilmiş seyfin içində və ya hansısa gözəllik ilahəsi şəklində imarətin bir küncünə qoyulmuş heykəlin içindəki gizli dolabda saxlanılmasını təhlükəli edir. Bunu Eldar Mahmudov da dərk edir. Onun kompromat arxivi sahibinin qudasından oğluna dəyişdirilməsi də təəccüblü olmamalıdır. Bu halda isə Zamirə Hacıyevanın Azərbaycan hakimiyyəti üçün əhəmiyyəti azalır. Anar Mahmudov əsas hədəfə çevrilir. Sabiq nazirin oğluna qarşı ittihamları artacağı halda bu ehtimalların reallıqla əlaqələri də dəqiqləşəcək.